Salam, xoş gördük hörmətli tamaşaçılar. Yeni TV'də daha bir layihə ilə qarşınızdayıq. Bu layihədə təxribatlardan yox, doğrulardan xəbər tutacaqsınız. Və mən istəyirəm vaxt itirmədən söhbətimizi başlayaq. Mənimlə həm söhbət olacaq bu dəfəki verilişdə Yeni Azərbaycan Partiyasının fəalı Ramil Vəlibəyov. Ramil, xoş gördük, necəsən? Xoş gördük. Mən də sizin tamaşaçıları salamlayıram. Ümid edirəm ki, təqdim etdiyiniz kimi bu layihə çərçivəsində bizim tamaşaçılarımız, izləyicilərimiz, ümumiyyətlə siyasətlə, daxili siyasətlə maraqlanan cəmiyyətimizin böyük bir kəsimi, daha doğrusu həqiqətləri biləcəklər, yalanların, ifşaların hansı faktlarına arqumentlərdən vurulduğunu öz gözlərinə şahid olacaqlar və ümid edirəm ki, ümumiyyətlə sizin televiziyanın bu layihəsi yavaş-yavaş insanlara həqiqəti çatdırmış olacaq və 5-ci kolonun yalan üzərində qurduğu o blefi darmadağın edəcək. Xüsusən nəzər alsaq ki, sosial şəbəkədə yayımlanan bizim materiallar elə onların da elə ən çox aktiv olduqları platformada biz onları deyək ki, vurmaq niyyətimizlə ortaya qoyacağıq. Amma ümumiyyətlə başlayaq nədən? Son proseslərdən başlamaq istəyirəm müzakirəmizə. Ölkə başçısının korrupsiya və rüşvətxorluqla mübarizə, ümumiyyətlə götürsək kadr islahatları ilə bağlı məsələlər çox ciddi bir hal almağa başlayıb və kəskin bir mübarizə gedir. Xüsusilə son vaxtlar nəyi müşahidə edirik? Gənc kadrların təyinatı ilə bağlı məsələlər daha çox önə çıxır. İstər belə deyək, icra başçılarının təyinatından və digər bu məsələlər ətrafında. Sən necə düşünürsən? Bax, onlar sosial şəbəkədə bununla qara yaxma deyək, təxribat deyək, ümumiyyətlə insanları çaşdırmaq. Bax, mən fikir verdim sonuncu Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri ilə Seymur Orcovun təyinatı ilə bağlı məsələlər çox böyük bir müzakirəyə səbəb olub. Yəni, daha müzakirə deməyək, qaralama kampaniyasına çevirməyə çalışırlar. Yəni, insanın hələ iş şəraitinə başlamayıb, fəaliyyəti ortada deyil. Yəni, bu kimi müəyyən mücərrəd ehtimallar üzərindən qaralamaya həyata keçirmək. Sən necə düşünürsən, nə dərəcə haqlıdırlar, necə ümumiyyətlə bax, doğru bir hərəkətdir bunlar? Elvin, sən həqiqətən doğru qeyd elədin ki, onlar əsasən fəaliyyətini sosial şəbəkələr üzərində qurublar. Burada bir həqiqət də var ki, artıq nəinki Azərbaycanda, bütün dünyada əhali virtual aləmlə sanki yaşayır. Bütün xəbərləri deyim, bütün informasiyaları, məlumatları sosial şəbəkə üzərindən alırlar. Artıq o ənənəvi media demək olar ki, yavaş-yavaş yerini bu yeni mediaya verir. Və bu kontekstdən yanaşdıqda 5-ci kolonda görünür xaricdəki o beyin mərkəzləri tərəfindən verilən təlimat tapşırıq tez əsasında bütün fəaliyyətini daşıyıb virtual aləmə. Burada əsas məqsəd beyinləri işğal etməkdən gedir. Onlar da görünür elə çalışırlar ki, həqiqəti də, doğrunu da, görülən işləri də yalan kimi təqdim edib, insanlarda bir mənfi ruh, mənfi düşüncə formalaşdırsınlar. Onu doğru qeyd elədiniz, Azərbaycanda artıq korrupsiya ilə mübarizə sahəsində çox böyük irəliləyişlər var. Əlbəttə ki, bu bir prosesdir. Proses birdən-birə baş vermir. Proses baş verərkən bunun bir başlanğıc nöqtəsi olur. Təli. Hardan ki, bir başlanğıc götürür. Yavaş-yavaş bugünkü nəticələrə gətirib çıxarmaq üçün müəyyən addımlar atılmalıdır. Bunun hüquqi bazası yaradılmalıdır, bunun araşdırılması aparılmalıdır. Daxil olan şikayətlər, siqnallar araşdırılmalıdır və bunun nəticəsində bir istintaq aparılmalıdır gizli şəkildə. Daha sonra isə artıq əməli fəaliyyətə keçilməlidir. Amma biz nə görürük? Əsasən 5-ci kolonun xüsusilə də Azərbaycan Xalq Cəbhəsi Partiyasının ətrafında formalaşmış sosial şəbəkə resursları ilk növbədə nəyi edirlər? Prezidentin korrupsiyaya qarşı apardığı bu qətiyyətli mübarizəni vurmağa çalışırlar, ləkələməyə çalışırlar. Məsələ, onu doğru qeyd elədiniz ki, son vaxtlar təyinatlara da baxanda görürük ki, Prezident İlham Əliyevin daha çox gənclərə üstünlük verdiyini hər kəs şahid olur. Və son təyinatlar da bir daha onu göstərdi ki, Prezident İlham Əliyev sözün həqiqi mənasında həm korrusiyaya qarşı mübarizəni gücləndirir, həm də gənclərə bir diqqət qayğı göstərir. Onları irəli sürməklə, etimad göstərməklə, həm də özlərini bir göstərmək üçün, xalqa, dövlətə xidmətini həyata keçirmək üçün bir şərait yaradır, bir imkan verir etimad onlara. Etimad göstərir deyək də. Amma onu çox doğru qeyd elədiniz ki, son təyinatda Akstafanın icra başçısı, Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin sədri Seymur Orucov təyin olundu və ona qarşı güclü bir
ləkələmə kampaniyası başladı. Burada bir neçə məqamı mən qeyd eləmək istəyirəm. Səbəb nədən ibarət ola bilər? Birinci ən böyük səbəb Seymur Orucovun Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin sədri olmasıdır. Bəli. Yeni Azərbaycan Partiyası bu ölkənin avanqard bir siyasi qüvvəsidir. Nəinki Azərbaycan Xalq Cəbhəsi Partiyası, hətta digər partiyalar da birgə birləşsələr bu partiyaya qədər iş görə bilməyəcəklər. Çünki bu partiyanın həm arxasında 700 mindən artıq dayanan üzvü var, yəni bir kütləvi partiyadır, istədiyi an o sosial bazanı hərəkətə gətirə bilir və eyni zamanda bir kadr partiyası kimi dövlətin, hakimiyyətin idarə olunması üçün kadrlar təqdim edir. Hazır, yetişmiş, bişmiş kadrlar, dövlətə sədaqətli. Məsələdə bir mən fikrimi bildirmək istəyirəm, nə ilə bağlı, o kadrlarla bağlı deyirsən, yəni mən nəyə fikir verirəm, partiyanın ümumiyyətlə götürsək gənclərindən tutmuş, yəni daha çox gəncləri deyək də, yəni müxtəlif gənclər birliyinin istənilən o təyinatlarında partiyanın müxtəlif o nətəliyə qurumlarında gənclərə daha çox üstünlük verilir. O sən dediyin kimi. Yəni o artıq kadr orada yetişir və hazır bir belə müqayisə eləsə məhsula yetişir, məhsul kimi təqdim olunur və artıq onu müəyyən bir postda mı deyək, müəyyən bir yerdə mi istifadə etmək olur. Amma o sən dediyin məsələlər məsəl üçün AXCP-nin nümunəsində götürsək illərlə də yəni İstər partiya sədrinin müavinləri olsun, istər elə gənclər təşkilatlarının olsun, yəni yaş fərqində götürsəyiz, yəni digər məqamlarda da ciddi bir dəyişiklik yoxdur. Yəni köhnə kadrlardır, yəni başqa dəyişiklik bir şey yoxdur. Çox maraqlı yəni, gənc yoxdur ki, hansısa bir posta aparsın, yəni ancaq köhnədən qalma fikirli adamlar. Çox maraqlı bir, belə deyək, fikirə yol açdınız. Düzdür, indi biz partiyanın, Yeni Azərbaycan Partiyasının gənclərlə bağlı fəaliyyətinə toxunacağıq, amma doğru bir məqama toxundunuz. Onlar Yeni Azərbaycan Partiyasını ona görə ləkələyirlər və Yeni Azərbaycan Partiyası Gənclər Birliyi sədrinin izə başlı təyin olması ona görə həzm eləyə bilmirlər ki, dediyiniz məqam var. Onlar bugünə qədər bu dövlət üçün bir kadr hazırlayıb ortaya çıxara bilməyiblər. Məsələn, yəqin hər biriniz xatırlayırsınız ki, 2007 ya 2008-ci illər idi, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Birliyinin sədri var idi. Adını çəkməyəcəm, ehtiyac yoxdur, çünki son zamanlar artıq siyasətdən də uzaqlaşıb və xalq cəbhəsindən də uzaqlaşıb, onun görə ehtiyac yoxdur. Amma demək lazımdır ki, bu adam partiya daxilində inanıb müəyyən ideyalara, partiyada fəaliyyət göstərib, ətrafında 5-3 nəfər yığıb və olub Gənclər Birliyinin sədri. Və Əli Kərimli bu Gənclər Birliyi sədrini dövlətçiliklə tərbiyə etmək əvəzinə bunu göndərir Gürcüstana. Gürcüstanda erməni kəşfiyyatının nümayəndələrlə görüşdürür. Hətta həmən görüşü mən bugünə qədər xatırlayıram, kadrları yayılmışdı ki, deyir ki, Dağlıq Qarabağla bağlı satış məsələsi gedir. Qarabağı deyir, 2000 dollara satırıq. Təsəvvür edin. Və sonradan yenidən səs yazısı yayılır, kimləsə danışır və bu Gənclər Birliyinin sədri deyir ki, aldığım bu 2000 dolları, 1000 dollarını bəyə verərəm. Daha doğrusu 1500 dollarını bəyə verərəm. 500 dollarına da öz toyumu eləyərəm. Bu günə qədər yadımdadır. Hələ biz o zaman tələbə idik, proseslərlə... Bəyə də xeyri istə çatıb. Bəli, bəli, bəli. Bəyə çox istəsi çatmalıdır. Əslində, toyda da bəy olmağa əlbəttə ki, bu təsəvvür edin ki, bu şəxs təbii ki, vətənə xəyanət eləyib, o həbs olundu. Siz təsəvvür edin ki, bu adam həbsdə olduğu müddətdə bircə dəfə də olsun Əli Kərimli onun qapısını döymədi, ailəsinin qapısını döymədi. Ki, mənə görə, mənə o verəcək 1500 dollara görə bu insan həbsdədir, sizin oğlunuz həbsdədir. Ola bilərdi ki, bu adam xalq cəbhəsinə qoşulmazdı, normal təhsil alardı, normal bir yerdə işləyərdi və ailəsini saxlayardı, elə deyilmi? Amma bunu Əli Kərimli imkan vermədi, həmən insanı məhv elədi. Növbəti bir nümunəni də demək istəyirəm sizə. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin bir sədri var idi, bəlkə tanıyırsınız, Əbülfəz Qurbanlı adında bir nəfər idi. O da ondan sonra təbii ki, gəlmişdi. O da nəyəsə inanırdı, ümid eləyirdi. Onu bilirsiniz ki, bu Xalq Cəbhəsidir, Milli Şuradır və digərlərdir. Bunlar hər ilin başında deyirlər ki, sentyabrda hakimiyyətə gəlirik. Hər ilin başında deyirlər. Bir də konfransda da vurdular. Bəli, bəli, bəli. Hər ilin başında deyirlər, biz payızda hakimiyyətə gəlirik, hazır olun falan. Bu kontekstdən müəyyən deyir, fikirdən fikir doğur. Deyəcəm, müəyyən fikirlər var, xatirələr var bundan bağlı. Əbülfəz Qurbanlı neynədilər? Əbülfəz Qurbanlı da Əli Kərimlinin mühafizəçilərinin gözünün olduğu bir qadınla əlaqədar kafedə döydülər. Təsəvvür edin ki, bu partiyada idarəçilik iyerarxiyası görünür müəyyən qadına görə, müəyyən bir üzüstürən başqa bir maraqlara, şəxsi
mənafelərə görə idarə etmə formalaşıb. Əli Kərimin tapşırığı ilə mühafizəçilər onu kafedə döyürlər, həmin o qıza görə, görünür kimdirsə, nəçidirsə haqqında danışmaq düzgün olmaz. Və bununla Əbülfəz Qurbanlı da qaçır o partiyadan və gedir özünü müstəqil bir ictimai fəaliyyətin təqdim etməyəcək. Yəni o qaçma söhbətində Dərbəndə getdiyini bilirdim, orada da özü açıqlamışdı ki, bənnalıqla məşğulam. Bəli, bəli. Yəni Əli Kərimli inanmağın nəticəsidir ki, axırda bənnalıqla məşğulam. Bənnalıq, yəni gördüyünüz kimi bu partiya gəncləri məhv eləyir. Və Seymur Orucovun da cənab prezidentin qəbulunda çıxışı oldu. Yəqin ki, artıq hər kəs bu çıxışla tanışdı və o çıxış qıcıq yaradır. Və Seymur Orucov orada gedir ki, bir məqamı deyim, üzr istəyirəm. 1992-ci ildə hakimiyyətə gələn axıcı müsavat cütlüyü, bax gəncləri, necə ki dedim sizə o 2008-ci ildə, sonraki Əbülfəz Qurbanlının başına gətirdiyi hadisələr kimi, elə hakimiyyətdə olduğu bir il ərzində də gənclər bax elə məhv edirdilər, bədbəxt edirdilər. Amma Yeni Azərbaycan Partiyası bu gəncləri yetişdirmə və dövlət idarəçiliyinə təqdim etmə prosesi və bunlarda problem... Uzun prosesi təbii ki, yəni, əlbəttə ki. Deyim ki, mən izləyirəm proseslərini, Seymur Orucovun nümunəsini gətiriksə, Seymur Orucov uzun müddət idi partiyada fəaliyyət bəli. Göstərirdi. Yəni, kifayət qədər də deyək ki, təcrübə qazanmış bir şəxs idi. Bilirsiniz, Yeni Azərbaycan Partiyası dediyim kimi, daim xalqla işlədiyi üçün, o sosial bazası daha geniş olduğu üçün insanlarla ünsiyyətdir, vətəndaşların tələbləridir, şikayətləridir, problemləridir, onların diqqət və qayğılarla yaşamaqdır. Siz adı bir misalı çəkəcəm. Mart ayının 20-sindən demək olar ki, bütün Respublika bayrama getdi, tətilə getdi. Amma cənab prezidentin tapşırığı ilə, daha doğrusu çağırışı ilə Yeni Azərbaycan Partiyasının gəncləri bir səfərbərlik elan elədilər. Onlar Mart ayının 21-dən başlayaraq aksiya elan elədilər. Aksiya çərçivəsində gigiyena qaydalarına, karantin qaydalarına riayət etməklə getdilər yaşı 65 yaşdan yuxarı olan insanların evinə. Onlara qoruyucu vasitələr verdilər, gigiyenik vasitələr verdilər. Onun ardınca isə bax bu günə qədər davam edən kampaniya çərçivəsində ərzaq yardımları çatdırdılar. Yəni o könüllülük prinsipi əsasında bu gənclər işləyirdilər. İndi siz təsəvvür edin ki, bu prosesi keçmiş gənc. Təbii. Əlbəttə ki, zamanı çatanda o da yetişmiş bir kadra çevriləcək. Bax, bu proseslərdir ki, təkcə bu 5-ci kolonu yox, 5-ci kolonu idarə edən müəyyən dairələr var ki, bax, onları da qıcıqlandırır. Çünki Yeni Azərbaycan Partiyasının daxilinə girib parçalaya bilmirlər, dağıda bilmirlər. Belə ona görə də çoxları düzgün qəbul etmək istəmir, monolit partiya deyirlər. Qıcıqlanma elə oradan yaranır. Bəli, təbii ki, bax, buradan yaranır. Heç bir halda da barışa bilmirlər ki, Yeni Azərbaycan Partiyasının gəncləri irəliyə gedir, vəzifə sahibi olur. Amma bir məqamı da deyim ki, cənab prezidentin Gənclər Birliyinin sədrini, Yeni Azərbaycan Partiyasından Gənclər Birliyinin sədrini icra başçısı təyin etməsi bütövlükdə Yeni Azərbaycan Partiyasının 300 minə yaxın gənclərinə bir ruh oldu. Stimul, ruh. Stimul oldu. Bəli, bizim sıralarımızdan getdi. Bu bizim üçün, təsəvvür edin ki, Seymur Orucovun ora təyinatı bütün Yeni Azərbaycan Partiyası gənclərinə bir mükafat idi. Bunu da həzm eləyə bilmirlər. Ona görə bütün günü çalışırlar ki, qara yaxsınlar, ləkə yaxsınlar, bir növ qərəzli bir kampaniya aparsınlar, gözdən salsınlar. Yenə dediyim kimi, siz istənilən bir müxalifət partiyasının nümayəndəsi ilə, onun rəhbərliyi ilə söhbət eləyin, debat olsun və yaxud digər məsələ və görəcəksiniz ki, məqsəd nədən ibarətdir? Yeni Azərbaycan Partiyasını ləkələsin. Yeni Azərbaycan Partiyasını gözdən salsın. Əgər siz dediyiniz kimi, Yeni Azərbaycan Partiyası işləmirsə, xalq arasında hörməti yoxdursa, niyə bizə qarşı mübarizə aparsınız? Niyə Yeni Azərbaycan Partiyasını vurmağa çalışırsınız? Etməyin də bunu. Aydın, Ramil, orada sən fikirlərindən bir neçə məqamlara məndə münasibət bildirmək istəyirsən. Birinci, qeyd etdiyin, yəni aldatma ilə bağlı nümunələrlə konkret göstərdin ki, yəni istər gənc olsun, istər yaşlı olsun, yəni verilən vədlərə inanır və ya hansısa bir yola çıxırsa, nəticədə məyus olmaqla. Yəni bunu biz elə keçmişdən 90-lardan, yəni iqtidarları dövründə də elə müəyyən vədlərlə gəldilər, axırda elə məyus oldular və xalq onları elə bir dəfəlik göndərdi və bu gün də deyək ki, elə özlərinə gələ bilmirlər. Bir də Seymur Orucov məsələsində bir məqama toxunmaq istəyirəm. Nəyi daha çox qabartmağa çalışırlar? O dediyin çıxışla bağlı. Bəli. Seymur Orucovun yaş məsələsini qabartmağa çalışırlar ki, yaşı azdır, o dövrü xatırlamır, o dövrü bilmir. Yaxşı, mən onda belə bir sual ünvanlamaq istəyirəm. Əgər biz elə yaşadığımız dövrlə ancaq müqayisə aparmaq məcburiyyətindəyik, o zaman tarixi nə üçün öyrənirik, keçmişdə nə üçün... Beləsi unutmalıyıq. Keçmişdə nə üçün nəticə çıxardır? Bax, çox maraqlı bir məqamlardır.
Əslində ortaya qoyulan iddiaların özü gülüncdür. Necə yəni mən 1992-ci ili görməmişəm, onun haqqında danışa Elə də yani bilmərəm. çok gülünç O bir şeydir. zaman mən Azərbaycanın uzun minilliklər tarixini yadımdan çıxardım. Mən deməyim ki, Səfəvi dövləti olub. Mən deməyim ki, ondan da biraz arxaya gedəndə Şirvanşahlar dövləti olub. Atropaten olub, Albaniya olub, Manna dövləti olub. Ya Mən biz niyə tariximi inkar eləməliyəm? mülahizə aparmaz Bəli. hökmən o dövrü yaşamalıyıq mı? Yani ben sualı böyle Təbii ki, bu bağlayıram. indi Yani hər halda istəsələr cevap verə bilərlər yani bu bunun suala. yazılan kitabları var, bunun mətbuatı var, bunun bu günlər artıq internet forması var ki, hər bir şey haqqında məlumat alırsan. Və üstəlik də ki, bu 1991-92-ci illər, 93-cü illər Azərbaycan xalqının həyatına elə bir iz qoyub ki, bu heç zaman unudulmamalıdır. Təbii. Bugün de yine dediğim gibi sözden söz çıkıyor. Ben niye 1992-93'ü unutmalıyım? Sen her defa muhalefetin xüsusunda da 5. kanun nümayəndələri deyirlər ki, bunu açıq şəkildə təbii ki, herkese çatdırmaq lazımdır. Güya Heydər Əliyev hakimiyyətə gələndən sonra torpaqların böyük əksəriyyəti işğal olunub. Axı bir sual verən yoxdur ki, may ayında, may ayının 12-sindən başlayaraq hakimiyyətsizlik idi ölkədə. Mütəllimovu qaçırtmışdınız. Müvəqqəti Yaqub Məmmədov idi. Kim onu Bəli. gətirmişdiniz hakimiyyətə. Silah gücünü Ali Soveti aldınız. Hamı bunun şahididir. Kadrlar da var bu günləri. Ali Sovetin içərisində daxil oldunuz avtomatlarla, BTR-lə gəldiniz, qarşısında dayandınız. İnsanları gülləbaran elədiniz. Qan axdınız, hakimiyyətə gəldiniz. Amma fikirləşmədiniz ki, orada Şuşa mühafizəsiz Bəli, qalıb. bu gündə Şuşanla bağlı çox ciddi belə Bəli. məsələlər edirlər. Yəni halbuki Şuşa vaxtilə mühafizəsiz qalıb. silahı hakimiyyətə doğrulduq, yəni hakimiyyəti almaq üzərinə gedənlər bu Bəli. günlərin tamam Şuşanı, başqa bəli, mövzulara Azərbaycan bağlıdır. iqtidarını bugün Şuşanı azad etməməkdə ittiham edirlər. Məyər sizin adamlar deyildimi ki, Yaqub Məmmədovu İrana yola saldınız o zaman və dediniz ki, ATƏT-in Minsk qrupunun nümayəndələri gəlir. Şuşa yolunu açın, minalardan təmizliyin oranı rahat şəkildə keçsinlər. Hətta elə bir situasiya yaratmışdılar ki, bunu bəlkə də çoxları bilir, təkrar olacaq olar. Erməninin bir qrup hərbçisi, terrorçusu, təsəvvür ki, o mina təmizləmiş minalar ərazidən keçir, gəlir bir şəhərin bir tərəfində durur. Sonradan isə ermənilərin digər hissəsi qarşı tərəfdən keçir. Yarım saat ermənilər bir-biri ilə atışıblar. Sonradan başa düşüblər ki, bunlar bir-birini qırırlar. Bu səviyyədə bunlar Şuşanı mühafizəsiz qoyub qaçıb gizlənmişlər. Bakıda mübarizə aparırdılar. Şuşa kimi bir yeri verdiniz, strateji yeri, işğal olundu, mühafizəsini təşkil eləmədiniz. Ardınca Laçının işğal olunmasına şərait yaratdınız. Niyə bundan qaçırsınız? Laçın kimi bir yer nə demək? Koridordur. Tabii. Ermənistandan birbaşa Qarabağa daxil olan yol idi. Onu da işğal olunmasına şərait yaratdınız. Amma burada bir məqamı deyim. Evin biz müəyyən bir araşdırmalar aparmışıq. Araşdırma deyəndə ki, ətrafımızda Qarabağ müharibəsi əlili, MET veteranı, şəhid ailəsi, həmin dövrü görmüş, o müharibələrdə iştirak etmiş insanlar var. Daim söhbətlərinə qulaq asırıq. Və bizim o partiyanın gənclərinin də bir üstünlüyü odur ki, o keçmişi canlı dinləyir. Bəli. Yalanı yox, canlını, həqiqəti Mən dinləyir. şahidim, yəni dəfələrlə bu Bəli. konferanslar, İndi siz tədbirlər təşkil təsəvvür olunub. edin ki, həmin vaxt uzun bir döyüş yolu keçmiş bir belə deyək, zabit var. Onunla söhbətimiz zamanı bir çoxlarla söhbət elədik. Və onlar Kəlbəcər döyüşündən, söhbət 1991-ci ildən gedir. Yəni 1991-ci ildə ilk zabitlər korpusu formalaşandan döyüşə atılıb. Sonra da Murad Dağ hissəsindən keçib, Kəlbəcər, Ağdərə, ondan sonra Laçın, Hoxhəz əməliyyatına qədər getmiş adamlar var. Onlar özləri deyirlər ki, yəni ilk vaxtlarda o ki, Şuşa, Laçın işğal olunmuşdu, onlar təmizləyə gəlirlər. Bunlar könüllülər batalyonu, könüllülər idi. Və bu gün də bəzən görürsünüz ki, Azərbaycan Xalq Cəbhəsi partiyasından bəziləri çıxır iddia edirlər ki, güya bunlar müharibənin gedişində ilk vaxtlarda 1992-ci ildə işğal olunmuş ərazinin 46%-ni azad eləmişlər. Yalan deyirlər. İndi mən faktları deyəcəm sizə. Könüllülər batalyonu formalaşır, Kəlbəcərdən girirlər, sonra Ağdərəni azad edirlər, amma qan bahasına, inanın qan bahasına. Xoçaz əməliyyatı olur, Xoçaz əməliyyatında da erməniləri məhv edirlər. Və beləliklə də demək olar ki, bütövlükdə Laçını nəzarətə götürürlər. Və artıq həmin o bizim o zabitlər danışdı. Təbii ki, mən özümdən bunları uydura bilmərəm. Görməmişəm, iştirak eləməmişəm orada.
Elə Yani bir bir neçen vəziyyət. ittiham eləyərlərə ki, görmədim, bilmədim, Ha. haqqında danışsın. Valla Onların o kadar işidir o. absurd ittihamlar ileri sürdüler, Onların ondan işidir biraz... bu ki ittiham eləsinlər. Ama bir dəfə cəhd eləsələr, bir o şahitlerle danışsalar, görəcəklər həqiqət nədən ibarətdir. Danışa bilməzlər, İndi bütün siz yalanlar üzə təsəvvür edin çıxacaq o ki, zaman. Xoçaz əməliyyatı uğurla başa çatır avqust ayında, 92-ci ilin avqust ayında. Demək olar ki, Ermənistan sərhədində dayanır da bizim qoşunlar. Laçın Təbii. artıq əlimizdədir. Bir tərəfdən Xankəndiyə nəzarət edirik, bir tərəfdən artıq Laçındadır qoşunlarımız. Bircə əmr lazımdır ki, bütövlükdə təmizləyək Qarabağı. Bircə əmr. Hətta o vaxtı bizim o hərbçilərin dediklərinə əsaslanaraq deyirəm, Laçını nəzarətə götürəndən sonra, ermənilərdən təmizləyəndən sonra Ağdərədə təxminən 1000-ə yaxın bir erməni terrorçu qalmışdı, mühazirədə qalmışdı. Çünki Ağdərə bilirsiniz ki, Laçından sonrakı rayondur. Yəni Aran zonasına tərəf, Sərsəng su anbarı falan o tərəflərdir. Qalmışdı orada. Amma nə baş verir? Baxın. O vaxtki Müdafiə Naziri Rəhim Qazıyev Rus generalları ilə əlaqəyə girir. Siz bilirsiniz ki, hakimiyyətdə cəbhə olsa da, cəbhənin daxilində də bir hakimiyyət uğruna mübarizə gedirdi. Rəhim Qazıyev Rus generalları ilə əlaqəyə girir. Onların tapşırıqlarını yerinə yetirir. Dəfələrlə olur ki, Rəhim Qazıyev Qarabağa gedəsi silahları göndərir Gürcüstandakı separatçılara. Abxaziyadakı, Osetiyadakı separatçılara göndərir. Dəfələrlə bunu eləyib. Sifarişdir. Nəyi götürmüşdü üzərinə və sonda nə qazanacaqdı? Prezidentlik kürsüsünü. Bunu da Əbülfəz Elçi Bey vaxt zaman çatdırırlar. O zaman artıq çıxılmaz vəziyyətdə qalırlar. Əbülfəz Elçi Bey prezidentliyini qorumalıdır. Rəhim Qazıyev ona təzyiq eləyir. İskəndər Həmidov gedir Yevlaqda çıxış eləyir, deyir, atom bombam var, Ermənistana atacağım. Bax, bu cür gülünc iddialarla axırda məcburən oktyabr ayında səhv eləmirəmsə Xoçaz əməliyyatını dayandırırlar. Beləliklə, nə edirlər? Ağdərədə mühasirəyə düşmüş o yüzlərlə ermənini icazə verirlər təzdən qayıtsın, silahlansın, yenidən bizə müharibə elan eləsin. Bunu edirlər. Laçından çəkirlər qoşunları, əvvəlki vəziyyətə qaytarırlar. Və nə olur sonda? 1993-cü ildə Kəlbəcərin də işğalına şərait yaradılar. İndi təsəvvür edin, Laçın, Şuşa, Kəlbəcər, bir dövrdə Dağlıq Qarabağ işğal olunub. Bu bir prosesdir, işğal Təbii prosesidir. ki. Bəzi adamlar da burada, xüsusilə bu Əli Kərimli, dövlət katibi olması üçün bir kampaniya başladır. Qarabağ yaddan çıxıb, təsəvvür edin. Hətta bəziləri deyirlər ki, cəbhə vaxtında, yəni ümumiyyətlə bu qan davası olan, müəyyən şəxsi ədavəti olan şəxslər hakimiyyətə gəlmişlər burada. Ədavəti olan adamı döyüş bölgəsindən və ya digər rayondan götürülmüş, gətirilmiş burada həbsxanaya salıb ya öldürülmüş ya da ki işgəncələr verilmiş. Bu qədər özbaşınalıq olub onların hakimiyyəti dövründə. İndi siz təsəvvür edin, Kəlbəcər işğalınıb, Şuşa işğalınıb, Laçın işğalınıb, Ağdərə işğalınıb. Bundan o tərəf nətər? Sən özdə hakimiyyəti elə bir halda qoyub qaçdın ki, və Heydər Əliyevə elə bir vaxtda təhvil verdin ki, heç nə yox idi. Nə ordu var idi, nə büdcə var idi. Heç bir şey yox idi. Və Yoxdan var təbii oldu ki, bəli. Ermənistan bunu şərait bilib hücum eləyəcəkdi. Sizin batalyon komandiri elədiyiniz şəxslər, Sürət Hüseynov qiyam qaldırmışdı. Demişdi ki, hər birinizi asacağım prezident aparatın qabağında. Heydər Əliyev xilas elədi də sizi. Bax, indiki bu Əli Kərimli danışır, dilini boğazdan qoymur. Onu məhz asacaqdılar prezident aparatın qabağında. Amma qaçdı, həmən günü qaçdı oradan. Heydər Əliyev verdilər qabağa. Və yaxud da ki, götürək o cənub zonasından var idi o separatçı, bu gün də Ermənistanda Bəli. və Hollandiyada fəaliyyət göstərir Azərbaycana qarşı. Adı da Əlikram Əlikram Hümbətov. Hümbətov, bəli. Bu Əlikram Hümbətov Füzulidə səfər eləmişsə, yoxsa Ağdamda batalyon komandiri olub. Şahidlər deyirlər ki, bu adam döyüşlə məşğul deyildi. Siz təsəvvür eləyin. Bunlar döyüşsüz olaraq rayonları verə-verə çıxırdılar. Və çıxdıqca nə edirdilər? Girirdilər bir-bir insanların evinə. Nə qiymətli əşya var götürürdülər, pul var götürürdülər, qızıl zinət əşyalar var götürürdülər. Oğurluqla məşğul idilər. Və Talançılıq hətta deyilənə edirlərmiş. görə, hətta deyilənə görə, həmin vaxt o Əlikram Hümbətovun özünün belə deyə, ət çevrəsindən bəzi zabitlər bəlkə də efir tamaşaçıları bir balaca üzürlü sayarlar. Bizim öz gəlin qızlarımızı zorlayırdılar. Və hətta orada bir şahid də, yəni biz danışdıranda, onlarla söhbət eləyəndə deyirdi ki, bir ata öz qızının zorlandığını dözməyərək özünü öldürdü orada. Bax, bunlar bu olublar. Hakimiyyətləri bu olub. Ama bugün?
Mənim bax yaşım çatmır, düzdürmü? Amma mənim haqqım yoxdur mən bunları öyrənim. Yaxşı sabahları bu əli kəlimi yenidən hakimiyyətə gəldi. Niyə mən eyni şeyi yaşamalıyam? Niyə mənim övladlarım eyni şeyi yaşamalıdır? Tamamdır, razıyam. Və hətta üzüstən sual vermək istəyirəm. Niyə Əli Kərimin oğlu Amerika Birləşmiş Ştatlarında özünə biznes qurmalıdır? Baku Sarkiyanın oğlu ilə, hansı ki Qarabağda separatçıların prezidenti idi, onunla bir yerdə biznes qurmalıdır, bir konfransda oturmalıdır, kofe içməlidir. Əli Kərimin bir qızı getməlidir, Londonda oxumalıdır. Balaca oğlu Londonda dünyaya gəlməlidir. Sevinc Osman qızı Amerikada yaşamalıdır. Onun uşaqları orada firavan gün görməlidir. Cəmil Həsənli öz uşaqlarını, qızını ingilisə verib özünü Amerikada bir daimi yaşayacaq. Nəhələrlə xoşbəxt ömür sürür. Bəli, siz yəni orada özünüzə rahat həyat quracaqsınız, amma Azərbaycanda vəziyyəti qarışdıracaqsınız. Nə var, nə var, sizə 5-10 manat pul verirlər. Bax, yəni bu həqiqətləri tarixi ona görə də bir-birimizə deməliyik, çatdırmalıyıq ki, onların o yalanlarını, iddialarını bir başa sifətinə vuraq. Bu dediklərin, onların da o son günlər Şuşa ilə bağlı, deyək ki, kampaniyalarına da tutarlı bir cavabdır. Və mən bunu da qeyd etmək istəyirəm. Bəzən o ittihamlarda da səslənir ki, ordu ilə bağlı məsələ. Bu günlər Azərbaycan ordusu geniş miqyaslı hərbi təlimlər keçirdi. Bəli. Bütün bunlar, yəni, başa düşmək lazımdır. Sadəcə, yəni, istər diplomatik müstəvidə, istər hərb sahəsində Azərbaycan kifayət qədər işlər görür. Sadəcə o məqam yetişməlidir. O istiyasiya olmalıdır. Yəni, bir də məni ən çox keçid edirəm, yadıma düşdü nə ilə bağlı. Qarabağla bağlı daha çox kimləri danışdı? Bu Leyla Yunus, Arif Yunusla bağlı məsələlər toxunmaq istəyirəm. Yəni sənin də kifayət qədər məlumatın var onunla bağlı. Yəni o dediyin o satqınçılıq, o xəyanətkarla birbaşa məsul olmuş, məşğul olmuş şəxslərdir. Amma bu günlərim bizə Qarabağ eksperti, Qarabağ üçün yanan bir şəxs kimi təqdim edir. Bəli. Bütün bunlar elə onların elə iç yüzünü, iç halatını hətta deyək ki, göstərir. O Yunusovlar ailəsi deyirsiniz, onlar hələ SSRİ zamanından xarici kəşfiyyətə işləmiş adamlar olublar. Bilirsiniz ki, Leyla Yunusun özü yoldaşı Arif Yunusla bir yerdə. Səhvimsə Arif Yunus prezident aparatında işləyirdi. Leyla Yunus Müdafiə Nazirliyində işləyirdi. Hərbi məsələlərə məsələlər. Bəli, bəli, bəli. Leyla Yunus tez-tez yəni informasiyaları ötürürdü. Yəni bundan bağlı faktlar da var, şahidlər də var. Ermənilərə tez-tez bizim qoşunların yerini dəyişməsi falan, könüllülərin hara gəlib getməsi ilə bağlı məlumatları ötürürdü onlara. Onların bir qohumu da var, Ramiz Yunus. Bu üçlük, təsəvvür edin ki, Azərbaycan əleyhinə işləmiş ermənilərdirlər. Bunlar yəni kökəni də ermənidir. Elə bu gün də canlı yayınları çıxardılır. Bu gün də yəni, yəni bunların məqsədi nədən ibarətdir? Elə Azərbaycan xalqını təhqir eləsinlər, Azərbaycan ordusuna ləkə alsın. İndi o məsələyə toxunmaq istəyirəm. Bir tendensiya müşahidə olunur. Bu sosial şəbəkə ilə izləyən, sosial şəbəkəni izləyən çoxdan bu prosesləri gözətləyən insanlar bunu aydın sezmiş olarlar ki, Paşinyan müəyyən bir hərəkətlənmə ilə hakimiyyətə gəldi. Hakimiyyətə gəldiyi gündən çevrildi, oldu Milli Şüur Ənam, Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir komedi, idealı oldu. Siz təsəvvür edin ki, Əli Kərimli hər çıxışında ən azı bir yarım saat Paşinyan haqqında danışacaq. Paşinyanı tərifləyəcək. Ermənistan çiçəkləndiyini deyəcək. Ermənistan ordusunun gücləndiyini deyəcək. Və bütün bunların fonunda keçəcək, biz də Azərbaycanda hakimiyyəti ləkələyəcək, iqtidarı söyləyəcək, gözdən salacaq və xüsusilə də həssas məqama Azərbaycan ordusunu ləkələyəcək. İddiasına baxın, Azərbaycan ordusuna deyir, köhnə silahlar alınır. Yəni, insanda bir qədər ağıl düşüncə olmalıdır. Birincisi, sən əgər Azərbaycanlı hiss edirsənsə özünü, özü Azərbaycanlı hiss edirsənsə, heç bir halda ordunun eybi varsa belə deməməlisən. Xüsusilə də nəzərə alsaq ki, sən dövlət idarəsində işləyib gəlmiş birisisən. İkinci məsələ, bu ordu xalqın ordusudur. Elə belə demirlər, xalqla ordu birliyi, elə belə demirlər, ordu xalqın içərisində çıxır, xalq orduya baxmalıdır, diqqət yetirməlidir. Bunu elə belə demirlər. Xalq düşünmür də, populizmlə məşğul olur. Təbii ki, əlbəttə. İndi bəzən görürsünüz ki, özünü Avropada oturub bir səfir kimi təqdim edən bir Arif Məmmədovlar. Əslində, o niyə görə gəlib cəhbəçilərə qoşulub? Onun özünün əslində heç səfir də təyin eləməyiblər o vaxtı. Bunu da kökəni ermənçilikdən gəlir. Elə dünənlər canlı yayımdaydı. Orada da dedi ki, bizim ailə internasional ailə olub. Yəni, o da bəzən görürsünüz ki, yalancı ittihamlarla elə iddialar qoyurlar ki, sənin sübutun, faktın yoxdur əlində danışmaq. Deyirsən ki, Azərbaycan Belarusdan silahı alır, ötürür üçüncü şirkətə, üçüncü şirkətdən də satır Liviyaya, Suriyaya. Bu nə iddiadır? Açıq düşmənçilik. Yəni, bir balaca düşünəndə bəzən görürsünüz ki, efirə baxan sadə bir vətəndaş
onu tez bir zamanda təhlil eləmə qabiliyyətinə malikdir. Elə informasiyanın olduğu kimi qəbul edir. Bu dünyanın silah bazarına nəzarət edən dövlətləri var. Biz o dövlətlərin içərisində durduq, dedik ki, mən silahı oradan alıb bura satacağım. Xüsusilə də Suriyaya, Libyaya, İraqa, Əfqanıstana gülünc iddiadır. Sən əgər diplomatiya ilə məşğul olmusansa uzun müddət bu etikanı, bu siyasəti, bu gizliliyi bilirsən. Boş-boş danışmaq lazım deyil, axı, insanları aldatmaq Azərbaycan lazım silah deyil. istehsalçısı olan bir ölkədir. Yəni təbii ki, o özümüz üçün, bu daxili bazarımız üçün, bir bəli də müəyyən mənada satış ixracımız olanda. var təbii ki, orada da var, amma yəni o demək deyil ki, ümumiyyətlə mən belə bildiyim qədər silah ixracı ilə bağlı məsələ bir qədər məxfi məsələlərdir. Yəni o Təbii ki. çox da üzə çıxan məsələlərdir. Amma bunu belə deyək də düşmən üçün bir argumentləşdirib təqdim etmək özü bir, nə bilim, düşmənçiliyin böyük Təbii ki, təxribat, birbaşa bəli. təxribat. İnsanları yalan informasiyalara məlumatlandırıb, onlara bir növ pesimizm yaratmaq öz Amma dövlətinə qarşı. təxribatdan dedin, təxribatla bağlı məsələlər yadıma düşdü. Sən bir qədər öncə dedin, partiyanın işindən bağlı, ümumiyyətlə gənclərlə bağlı məsələlərdə. Mən nəyi müşahidə edirəm bu pandemiya şəraitində? Təbii ki, pandemiya bütün məsələlərdə şəffaflığı ortaya qoydu. Həm Bəli. belə deyək, başlayaraq havamızın təmizlənməsindən və digər məsələlərdən. Həm də bax bu kimi qruplaşmaların, bu kimi toplumların, nə bilim, düşərgə üzvlərimi deyək, onların da bir yüzünü təmizlədiyi ortaya çıxardı. Hansı mənada demək istəyirəm? Yəni sən qeyd etdiyin məsələlərlə bağlı bütün tədbirlər görülür, ancaq onlar nə etdilər? Təxribata Bəli, yol bəli. verməklə insanlar küçələrə çıxmaq, etiraz edin və yaxud da üzvlərin həbsi məsələsini qabağa çıxartmaq, koronavirus məhbusları adı ilə də bir belə bir hashtag yaratmışdılar, Bəli, paylaşımlar bəli, bəli. edirlərdi, amma Əslində, bilirsiniz, çox Evin, belə burada maraqlı məqamlar var. Adətən insanlar onlara ötürülən informasiyanın elə ancaq özü ilə kifayətlənirlər. Onun səthinə də təhlilinə, dərinə şeyinə gedib gedə təhlil bilmirlər. eləmirlər. Amma belə bir imkan varsa gələk təhlil eləyək ki, bizim ictimaiyyət də doğruları Məlumatlı bilsin. olmalıdır, bəli. Baxın, demək Azərbaycanda mart ayının 14-də karantin rejimi elan olunur və hər kəsə bildirilir ki, artıq xüsusi karantin rejimidir, kütləvi tədbirlər olmaz, kafe, restoranlar bağlanır, 10 nəfərdən artıq gəzmək olmaz və s. və s. Digər qadağalar qoyulur. Məhdudiyyətlər Bu nə çərçivəsində üçündür? yaşamağa Ona məcbur görə olur. lazımdır ki, bu xəstəlik daha geniş yayılıb bizim xalqı gücdən salmasın. Pandemiya bizə təsir eləməz. Bunu iqtisadi, siyasi, sosial tərəflərini qoyuram kənara. Təbii ki, cənab Sırf prezident özü mən də qeyd elədi ki, insanların orada həyatından insan danışıram. həyatından. Bəli. Amma nə baş verir? Siz təsəvvür edin ki, bu faktların hamısı ictimailəşdirilib. Bunu 5-ci kanalın üzvləri də yaxşı bilirlər. Mart ayının 14, 13-dən 14-ünə keçən gecə artıq xüsusi karantin rejimi qüvvəyə minir. Mart ayının 14-ü axşam saat 8 tamamda Milli Şuranın bir mərkəzi Koordinasiya koordinasiya mərkəzi. mərkəzinin bir üzvü var, Vahid Məhərrəmli Qınıq nəsə belə Facebook-da adlı bir abunə nəfər, gedir. bəli, Facebook-da belə gedir, özünü də kənd təsərrüfatı üzrə bir Ekspert ekspert adlandırır. kimi qələmə verir. Onun başçılığı ilə Sabunçu rayonunda çox balaca bir kafedə bir 40-50 nəfərin toplantısını keçirirlər. Bu təsəvvür edin. Karantin rejimi qüvvəyə minir və orada xüsusilə qeyd olunur ki, kütləvi tədbirlər olmaz. Bunlar təxribat eləyib tədbir keçirirlər. Niyə eləyirlər? Biz sonrakı proseslərdə görəcəyik bunu. Bunu ona görə eləyirlər ki, və təbii ki, sən qaydanı pozursansa, hüquq mühafizə orqanları səni cəzalandıracaqlar. Bu Təbii. məsələ açıq aydındır, qanun var ortada. Və təxribata müəyyən mənada hüquq mühafizə orqanları getmədilər. Bunlardan, belə deyək də, üstündən keçdilər bu məsələnin, toxunmadılar onlara. Mart ayının 19-unda isə Prezident İlham Əliyev çıxış elədi, xalqa müraciət elədi və xalqa müraciətində bu xalqın içində olan düşmənlərini də göstərdi. Və onların təcrid olunacağını göstərdi, bildirdi. Bəli. Və həmən gündən başlayaraq, xüsusilə Əli Kərimli, Sevinc Osmanqızı, Qənimət Zahir, Cəmil Həsənli, Arif Məmmədov, Quba Divadoğlu və təxminən bu çərçivədə başladılar ki, Əslində bir 10 nəfərə çatmayan bir ay qrupdur. bizi həbs eləyəcəklər, bizi işgəncə verəcəklər, öldürəcəklər və s. və s. Belə bir fon yaratmağa çalışdılar. Bunlara el arasında korona idiotlar deyirlər və xüsusilə də Əli Kərimin özünə yaraşan bir sözdür bu. Həbsdən söhbət getmir. Dövlət hər bir şeyə nəzarət edir. Bu ölkəyə düşmən pulu daxil olur. Düşmən fəaliyyəti sərgilənirsə, ölkənin milli maraqlarına zərbə vursa, bu dövlətin birbaşa vəzifəsidir ki, bu təhdidləri aradan Ayağında olsun qaldırsın. bəy, qarşısını almalı. Birincisi, prezident orada ad çəkmir. Deyir ki, xalqın düşmənləri təcrid olunacaq.
Əli Kərimli axşam canlıya çıxır, həmən günün axşamı. Deyir ki, Prezident İlham Əliyev bizi nəzərdə tuturdu. Birincisi, soğan yeməmsən, niyə için göynəyir? İkincisi, sən bunu etiraf etməklə, özün etiraf elədin ki, sən bu xalqın düşmənisən. Və cənab prezident deyəndə ki, təcrid məsələsi, heç də onların həbsindən söhbət getmirdi. Birincisi, onlara maliyyət dəstəyi verən kanalın kəsilməsi. Ən vacib olanı budur. Əgər siz bu qüvvələrin maliyyəsini kəsəcəksinizsə, onlar artıq danışmayacaqlar. O kəsiləndən sonra yəqin artıq başlandı proseslər. Əli Kərimin iki mühafizətçisi bilərəkdən karantin rejimini pozdular, həbs olundular. Sonra AXCP-nin müəyyən rayon təşkilatlarından, hər birindən başladılar açıq şəkildə çağırışlar eləməyə. Hətta sosial, bunu biz Sevinç Osman qızın canlı yayında da görmüşdük. Sonradan Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin Facebook səhifəsində də yayıldı. Xüsusilə də bilirsiniz necə çağırış? Səhvən üçün aprel ayının 13-də oldu bu hadisə. Əli Kərimli canlı yayıma çıxacaqdı. Canlı yayından öncə həmin o cəhbəçilər, hansılarda ki Emil Səlimov, İlham Hüseyin rəhbərliyi eləyir, xalq cəhbəsi daxilində. Onlar təxribata səslədilər cəmatı. Əlimizə balta alaq, bıçaq alaq, nə bilim, lom alaq, çıxaq polisləri qanına boyayaq, məmurların evinə hücum eləyək, uğurluq eləyək və s. bu cür çağırışlar oldu. Həmin gün bu məsələ şişdiyindən Əli Kərimli canlı yayıma çıxmadı. Və etiraf elədi. Hə, bəhanə elədi ki, mənim internetim yoxdur. Amma halbuki həmin gün o heç evdə yox idi. Bizim buna sübutlarımız da vardı. Bunu yayılmışdı hətta. Görmüşük biz bunu. Yəni demək istədim odur ki, belə bir kampaniya başladı. Hətta bu artıq indilərdə üzə çıxan müəyyən videolar, şəkillər falan bizə bir daha göstərir ki, onların bu karantin və koronavirus pandemiyasından istifadə edib o siyasi məqsədləri üçün bir növ Azərbaycan hakimiyyətinə təzyiq fonu formalaşdırmağa çalışırlar beynəlxalq aləmdə. Və son yayılan şəkil, mən istəyirəm bu barədə məlumat verim, yəni ki, izləyiciniz məlumatı var. Bunların bir fəalı var, gənc xanımdır, Gülnar Rəhimova. Onun Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, Əli Kərimli müşaviri olan Məmməd İbrahimdən WhatsApp yazışmaları Facebooka sızıb. Həmən sosial şəbəkədə, daha doğrusu WhatsApp yazışmasında Məmməd İbrahim deyir ki, həmən o xanıma, ötən gün getmişdim Əli bəyin televiziyasını düzəltdirməyə, televizorunu. Həqiqətən də belə bir şey olub ha. Dünənləri, məsələn, Qənimət Zahid bunu etiraf elədi ki, Əli Kərimin evində televizor düzəltmək üçün müəyyən adamlar gediblər ora. Yəni bu faktdır. Bəli. Mən onun televiziyasını düzəltməyə gedəndə Əli bəy belə bir şey dedi mənə ki, Niyaməddin Əhmədovun həbs olunmasının əsas səbəbkarı Ruslan Nəsirlidir. Yəni digər mühafizətçisi. Səbəb. Səbəb isə Məmməd İbrahim orada izah edir ki, güya Ruslan Nəsirlinin bu yazışdığı xanımla müəyyən münasibəti var. Ruslan Əli Kərimin tapşırığı ilə karantin qaydasını pozub 10 sutqalıq həbsə düşəndə ona xəbər verirlər ki, bəs Niyaməddin sənin bu belə deyək, xanımınla bir münasibəti var. O da içəridə Niyaməddini satır. Və bununla da nə olur? Niyaməddin özünü də həbs edirlər, amma çox ciddi bir iddia ilə. Bəli. Terrorçuluğu maliyyələşdirmək ilə. Və mənbə də kifayət qədər etibarlı. Bəli, Əli Kərimi. Bir mühafizəçisi digər mühafizəçisini satır. Və beləliklə də ona cinayət işi açdırır. Söhbət nədən gedir? Bir qadın uğrunda mübarizədən. Bayaq siz nənə dediniz? Bayaqdan da dedim. Qadın uğrunda mübarizə bu cəbhənin görünür ki, elə alnına yazılıb. Bunların ana xəttini təşkil edir. Və beləliklə də bunlar koronavirus pandemiyasından istifadə edib maksimum şəkildə bir siyasi təzyiq atmosferi formasına çalışdılar. Bilirsiniz niyə? Çünki artıq onların o maliyyə kanalı kəsilib. Bilirsiniz, bugünə qədər siz onların sosial şəbəkə resurslarına diqqət yetirsəz, baxın, Sevinç Osman qızının çıxışlarına, Qənimət Zahidinin çıxışlarına, Azadlıq qəzetinin sosial şəbəkə Facebookdakı səhifəsinə, Əlkənin öz səhifələrinə kimlər reklam olunur hər gün? Amma elə bir çıxan videoda da özləri də qeyd edirlər də. Yəni biz plankəsləri dayandırdıq, sevinclə qəniməti gücləndirdik. Bəli, bəli, bəli. Yəni, bunların məqsəd burada tamam başqadır. Əslində o video ilə bağlı bir balaca ətraflı danışarıq. Aha, çünki mən istəmirəm onun üstündən ötəri keçək. Və bu insanlar əsasən bax dediyim kimi bayaq kimi Niyaməddin Əhmədovu reklam, yəni reklam eləyirlər, məşhurlaşdırırlar. O digər mühafizəçi Ruslanı. Amma
Tamam, son bu, nəticədə bu gəlir mənbəyidir və onu təbii ki, onların prizmasından baxanda bir qədər qəbul olunmalıdır ki. Bunlar bir sistem qruplarda, bunlar bir sistem qruplarda. Nümayəndələrini öz əmisi oğlunu göndərib Fransaya, İnqilab Kərimovu. Onun bir nümayəndəsi də cəbhəçi Məhəmməd Mirzəli oradadır. Olub püskürürlər bura. Ay sağ ol. Onlar orada elə bilin ki, lazım olan müəyyən kanallar əlaqələrini yaradıblar. Hətta orada Cəmil Həsənlinin iştirakı ilə səhv etmirəmsə 2014-2015-ci illərdə Azərbaycan Xalq Cəbhəsi Partiyası xəttindən mühacir biznesini qurmaq üçün bir təşkilat da yaradıblar. Hətta Qənimət Zahid də bir ant təşkilatı səhvəsi yaradıblar orada. Yəni demək istədim odur ki, bunlar bir sistem qruplar. Xədicə İsmailı da atıblar bir beynəlxalq təşkilat var onun içərisində. Tamam, bir fikir ağlıma gəldi. Yəni indi onu deməsəm bəlkə unudaram sonra saxlamaq istəmirəm. Yəni ant təşkilatını qeyd elədim. Yəni ümumiyyətlə təşkilatı yaradıblar. Yaxşı, xaricdə bir Azərbaycanın təşkilat yaradırsa, yəni bunu mən düşüncə tərzindən ancaq diaspor formatında işləməlidir. Yəni mən ancaq bunların diaspor fəaliyyəti həyata keçirdiyini qətiyyən şahid olmamışam. Yəni burada tamam o sənin qeyd etdiyin məsələlər, yəni ki qrandın idarə olunması və onun mühazir biznesin həyata keçirilməsi. Düzdür, Müsavat Partiyası bu sahədə ifşa olundu ki, onların təsəvvür eləyin ki, Sevinç Osman qızı özü etiraf elədi ki, Arif Hacılı bu son grant, daha doğrusu mühacir biznesindən 5 milyon dollara qədər gəlir götürüb. Bunu biz demirik, özləri deyirlər. Yəni, bütün bunlar hamısı maraqlar toxuşduqca, onlar hamısı açılacaq. Təbii ki, əlbəttə ki, yavaş-yavaş bunun üstü açılacaq, hər bir şey cəmiyyətə bəlli olacaq. Qadın, pul, məsələlər mütləq açılacaq olan hamısı. İndi siz təsəvvür eləyin ki, bunlar, bayaq dedin ki, Xədicə İsmailı da digər bir beynəlxalq təşkilat var, hansı ki, qərargahı Amerika Birləşmiş Ştatlarında yerləşir. Bu, səhv eləmirəmsə, şəffaflıq və korrupsiya ilə bağlı bir təşkilatdır. Bunun da rəhbəri bir zamanlar Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentində işləyib və Azərbaycan hakimiyyətindən bir xahişi olmuşdu bizneslə əlaqədar. Bizdən ona yox cavabı verilmişdi. Və ondan bugünə qədər bizlə qərəzli mövqe tutur. Xədicəni də ona görə yanlarında saxladı. Elə belə deyil ki, Xədicəni uzun müddət azadlıq radiosunda işlətdilər, ən vacib mövzuları ona verdilər. Güyo araşdırmaçı jurnalisti, bir mükafat da verdilər, bir dona da geyindirdilər və onu şişirdilər. Və son... Maraqlı da o dona necə tapıldı? Bəli, indi siz təsəvvür edin ki, bəzən görürsünüz ki, Sevinç Osman qızı sevinə-sevinə bir xəbər yayır. Washington Times qəzetində Azərbaycan əleyhinə filan yazı çıxdı. Washington Times'ın işi gücü yoxdur ki, durub Azərbaycanla bağlı yazı yazırsın. Bloglarına yerləşdirib paylaşır. Sadəcə olaraq, yox, burada nədən ibarət? Bayaq dediyim kimi, o bir sistem qurulub. Cəmil Həsənli Amerikada, Osman qızı Amerikada. Amerikadakı təşkilatda Xədicə İsmailin özü. Buradan Əli Kəmli Danosu yazır, hazırlayır, redaktəsini eləyir, göndərir Xədicə İsmaila. O da ingiliscəsində tərcümə eləyir, verir öz təşkilatına. Həmin o təşkilatın sədri kimdir? Bizlə qərəzli olan düşmən. O da öz xəttinlə verir həmin o qəzetlərə və qəzetdə çap eləyirlər. Heç bəlkə də dünyanın diqqətini də cəlb eləmir. Balaca bir yerdə, köşədə, zatlı bir yerdə verirlər onu informasiyanı. Və bunlar həmin informasiyanı oradan skrin eləyib, göndərirlər bir-birinə və bizə elə çatdırırlar ki, güya bütün dünya bizə qarşıdır. Bu qədər sadə. Yəni elə bir ciddi məsələ yoxdur. Yəni, bir daha demək istəyirəm ki, bizim tamaşaçılara da aydın olsun ki, belə deyək, bu 5-ci kolon bir uzun müddətli sistem olaraq formalaşdırılır bizim ölkəyə qarşı və fəaliyyətini də həyata keçirilir. Bizim məqsədimiz də, təkcə bizdən söhbət getmir, ictimaiyyətin məqsədi ondan ibarətdir ki, missiyası ondan ibarət olmalıdır ki, bu insanları ifşa etsinlər, əməllərini göz önünə qoysunlar. Bəli, hər bir şəxsin üzərində düşən vəzifələrdən biridir. Amma bayaq qeyd etdiyim məsələnin üzərinə gələk, video konferanslarla bağlı məsələlər çox. Deyək ki, o konferansların özünün gətirdiyi o atmosfer və onun ardınca gələn proseslər var. Bəli. İstefalar gedir orada artıq. Yəni, mən düşünürəm ki, davamı gələcək hətta ən başdakinə qədər gedir. Əlbəttə ki. Yəni, Amerikada qaçıb gizlənmək belə onu deyir. Bəli, bəli. Əslində, İlvin, çox maraqlı bir mövzuya toxundum. Bir məsələni mən demək istəyirəm. Demək, bu videonun yayılması ilə bağlı İlkin olaraq, bu Əli Kərimlinin o videoda ifadə elədiyim kimi, sosial şəbəkədə bir fırtına yaratmaq istədilər. Nə ilə əlaqədar? Güya hökumətin, hakimiyyətin işi gücü qutarıb, bunların Zoom vasitəsində olan görüşünü izləyir, işi gücü qutarıb. Bəli. Və həmən günü, təsəvvür ki, video yayılan günü, bunlar ki, ifşa olundular. Sevinç Osman qızı, ilk olaraq Sevinç Osman qızı və Cəmil Həsənli
çıxdılar və güya bunun kiber hücum olduğunu əsaslandırmağa çalışdılar. Amma ortaya argument qoya bilmədilər. Bir, Milli Şuranın belə bir videosunun yayılmasının səbəbkarlarından biri Zoom proqramı ilə işləyən istənilən sadə bir vətəndaş bunu o dəqiqə izah eləyə bilər. Orada həmin o konferansı təşkil edən şəxs kimdirsə və o konferansın linkini, parolunu onlara ötürən şəxs kimdirsə, birinci ondan şübhələnmək lazımdır. Bu ya qənimət zahiddir. Yəni, daxillərində axtarmaq. Bəli, bu ya qənimət zahiddir, ya da o koordinasiya mərkəzinin üzvlərindən biridir. Bu bir. İkincisi, o Zoom proqramından bağlı olan videonu, yəni konferans başlayırsa, orada deməli, konferansı, necə deyək, o köhnə dilinəsə, lentə almaq, köçürmək, yəni kompüterin yaddaşına köçürmək üçün yalnız administratorda olur düymə. Onu eləyə bilər. Və bir də kimə əgər administratorluq verirsə, konferansda o şəxs həmin o videonu yaza bilər. Bəli. Amma bugün biz müasir dövrdə yaşayırıq. Bu kommunikasiya vasitələri o qədər inkişaf edib ki, adicə bir screen recorder proqramını yükləsən Google-dan və konferans başlamamış onu vurursan, elə istənilən şəxs. Yəni, ekranda səsli və görüntülü nə varsa hamısını yazır yaddaşa və götürür. Siz öz içinizdən şübhələnmirsiniz, o da ki, hakimiyyəti və özdə sən bir qədər öncə dediyin argumentlər o şübhələnmələrə əsaslar da yaradır. Yəni, həbsindən bağlı məsələdən, əlbəttə ki, bağlı məsələdən. Bəli, bəli. Yəni, belə baxanda primitiv bir məsələdən böyük bir məsələ çıxırsa, bu kimi konferansların elə ifşasından özdür, bəlkə də özlərini aydın məsələdir. Amma yenə dediyim kimi, heç bir argument gətirə bilmədiklərinə görə o kiber hücum məsələsi tez bir zamanda ifşa olundu, faş olundu. Özdə çox davamı gətirə bilmədilər. Fikir verir. Təbii ki, gətirə də bilməzlər. 1 2 3 statusda yekunlaşdırdılar, dayandırdılar. Çünki orada onlar insanların şəxsiyyətini alçaldıblar, təhqir ediblər. Küçə söyüşlərlə danışıblar. Ya bu kontekstdən çıxış eləyərək, yəni bildirmək istəyirəm ki, bu Milli Şuranın bu videolar üzə çıxdı. İndi kimdirsə içlərindəndir. Sağ olsun. İctimaiyyəti bir məlumatlandırdı ki, əslində bunların elə dövlət idarəçiliyi də bu cür olacaq. Bəli. Özləri də bu təbiiyyətdədirlər. Yəni, bütün iclasları da bu cür olur. Hakimiyyətə gəliblər. Parlamentin qapalı bir iclası keçilir. Orada 92-ci ildə görmüşük biz bunların hamısında. Bütün kadrlar hər il yayımlanır. Bunlar parlamentdə bir-birini söyürlər, təhqir edirlər, bir-birinə şillə atır, bir-birinə kəllə atır, biri avtomatla daxil olur içəri. Yəni, demək istədim odur ki, bu Milli Şuranın video konferansı onların bir daha mahiyyətini ortaya çıxartdı. Növbəti məqam, bax, təsəvvür edin ki, səhvəmizə 4-cü ya 5-ci video yayıldı, biz orada nəyə görürük? Əli Kəlimli 1-2 dəqiqəlik orada olur, 1-2 dəqiqəlik. Telefonum sönəcək, bunun ənənəvi bəhanəsidir. Hə, o yaxşı elə, Hafiz Acıyev yaxşı dedi ki, görünür bunun elə, üzr istəyirəm, zəryatqası başqalarındadır, ona görə tez-tez sönür bu. Onun göstərdi ki, Əli Kərim orada cəmi 5-6 cümlə işlətdi. 1. Sosial şəbəkələrdə fırtına yaratmalıyıq. 2. Axşam mənim canlı yayımım olacaq, geniş paylaşılmalıdır. Yəni, bu iki məqam nəyə göstərir? Milli Şuranı Əli Kərimi idarə edir. Cəmil Həsənli sadəcə kukladı orada. Onsuz kukla olduğu belə deyək ki, çoxdan aydın. Bəlli idi, amma bir tövbədə götürəndə Milli Şura Azərbaycan Xalq Cəbhəsinin elə bir ki, kölgə kabinetidir orada. Bir növ bunun yaxşı elə müxalifət daxilindən yaxşı bir izahını verdilər. Əli Kərimli və Ümid AXCP bu Milli Şura ona görə qoruyur ki, sabahları ölkə daxilində müəyyən belə deyək, siyasi təşkilatlanma falan olanda Əli Kərimin iki səsi olsun. Bilirəm, mən onu... yəni, iki səsi olsun, bundan bağlı. Yəni, o elə başa düşür ki, çox güclü siyasətçidir, amma bilmir ki, bunu adi vətəndaşa qədər hər kəs bilir. Növbəti məsələ isə istifalarla bağlıdır. Təbii. Baxın, Gültəkin Hacıbəyli orada adamı təhqir edir, söyüşdür. Rafiq Manaflı söyüşdür. İstifa verən Eldəniz Quliyev olur. Çox maraqlıdır. Nə dəxil var idi? Sonradan bunun üstü açıldı. Üstü açıldı. Cəmil, həmən o Eldəniz Quliyev təxminən 3-4 gün əvvəl bir təhqiramiz post yazmışdı Facebookda. Onu həqiqətən qınamışdılar. Və həmən o biabırçı videodan sonra ki, kiber hücum məsələsi də artıq yerimədi ictimai rəyə, dəydi düşdü. Dedilər, nə edək? Eldənizi qurban verək. Və yazışmalar da, Facebookda yazışmalar da çıxdı üzə ki, Cəmil Həsənli həmən o axşam müraciət edib Eldəniz Quliyevə ki, öz xoşundan istifa ver.
O da deyib ki, mən niyə istifa verməliyəm də? Yəni, mənim hər bir şeyim Təbii. Qaydasındadır falan. Cəmil Həsənli ondan, belə deyək də, çox kobud formada davranır və hətta yazışmanın Hər sonunda... Bəli, yazışmanın sonunda deyir ki, Eldəniz bəy, siz özünüz çıxmamışsınız, biz sizi çıxartmışıq. Burada da artıq görürsünüz, ortaya bir ziddiyyət çıxır. Eldəniz deyir, mən istifa vermişəm, Cəmil Həsən deyir ki, mən səni çıxartmışam. Yəni, şura özü qərarı ilə səni çıxardım. Bunların idarəçiliyində vahid bir ideya da yoxdur. Vahid bir söz də yoxdur. Və dalınca kim istifa verir? Həmən o küsə sözü söyən Rafiq Manaflı. O, təbiidir. O, elə həmən gün verməlidir istifanı. Çünki... Amma necə düşünürsən? Bax, istifaları elə biz deyirik yəni ki, Milli Şura kukla oyuncaq bir adamdır, bir təşkilatı deyək də. Yəni, və özü də bugün Cəmil Həsənli gedib Amerikada oturub, güya təşkilat idarə edir. Bu da bir inandırıcı faktor deyil. Səncə, belə deyək də, o istifaları sifarişi, yəni sifariş yerinə yetirməyə öyrəncəlidirlər. Bu sifarişlər elə kənardan gəlmiş sifarişlərə bənziyir. Mən sizə çox maraqlı, həqiqətən yadıma düşdü, çox maraqlı bir məqamı dediniz. Demək, bu istifa məsələsindən bağlı biraz da davam eləyək. Dalınca da ötən gün bildiniz, Namizəd Səfərov istifasını verdi. Namizəd Səfərovun istifası da elə bir şey deyildi. Çünki bu adam da görünür, artıq o mənəvi duyğularına güc gələ bilmədi. İfşadan artıq bezdi, istifasını verdi. Amma istifa kim verməli idi? Bir, Gültəkin Hacıbəyli. İkincisi isə onun o təhqirlərinə gülən, başı ilə razılıq verən Cəmil Həsənli ilə Qənimət Zahid. İstifa verir, amma vermədilər. Niyə? Çünki onların da, bağışlayın mənə, pultu öz əllərindədir. Təbii. Onları da əli kərimli vasitəsindən idarə edirlər. Bəli. Olub buna Çox maraqlı məqama toxundunuz. Mən bir məqamı da sizin diqqətinizə çatdırmaq istəyirəm. Bu istifa ilə bağlı. Yadınızdadırsa təxminən bir il bundan öncə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini Fuad Qəhrəmanlının bir ailə zorakılığı məsələsi ictimailəşdi. Bunu da heç kəs eləmədi, onun öz qızı elədi. Hollandiyada yaşayan qızı elədi. Bu adam evdə vəhşilik eləyirmiş. Arvadının barmağını sındırıb, qızının dizini sındırıb, hər gün döyürmüş, işgəncə verilmiş. Bu məsələ ictimailəşəndə və təsəvvür ki, təsadüfə baxına nə ilə üst-üstə düşür. Əli Kərimlinin qadın hüququ ilə bağlı çıxışı ilə onun müavininin qadın zorakılığı haqqında olan informasiya yan-bayan paralel çıxır. Bu onu nəyə göstərir? Bir, Əli Kərimli yalan danışır. Yəni, onlarda qadın hüquqları ilə bağlı sabit fikir yoxdur. İki, qadın hüquqlarına hörmət eləmirlər. Ümumən hüquqla bağlı məsələlərdə problemlər Üç, var. Üç, indi sizin üçün mən müəyyən faktlar da gətirəcəm. Təbii ki, bizim tamaşaçılarımız üçün də maraqlı olacaq. Ümumiyyətlə, cəbhənin daxilində bu qadın məsələsi çox, belə deyək də, bunların ağrılı yeridir. Həssas yerlərdir. Bax, indi biz bu istifa məsələsini əvvəl davam eləyək. Və nə olur? Artıq bütün ictimaiyyət, qadın hüquqlarına məşğul olan QHT-lər, jurnalistlər, media, hər kəs artıq bu məsələyə bir növ belə deyək də, qıcıq yaradır, nətər olabilir. Sən hər gün deyirsən ki, qadınları belə qoruyaq, belə qoruyaq, amma sən öz evində qadına hörmət eləmirsən. Və Əli Kərimlinin istifasını tələb elədi bütün cəmiyyət. Hər kəs tələb elədi. Nə oldu? Əli Kərimli axşam Azad Söz kanalında Tural Sadıqlı ilə canlı yayında dedi ki, hələ istifadan söhbət getmir ha, hələ heç kəsin xəbəri yoxdur. Özü elan elədi ki, Fuad Qəhrəmanlı artıq istifa verir. Qurban verdi yəni. Dedi ki, Fuad Qəhrəmanlı... Ümumiyyətlə, idarə etmə formaları elədir. Bəli, bəli. Şuradın son prosesləri də həmin nəticəni göstərir. Yəni, əgər bir səhv varsa, bir problem varsa, onun məsuliyyətini öz üzərinə götürmək iradəsi mi deyim, bir şey yoxdur. Yəni, kimisə qurban verməlisən və özünü xilas olmaz. Bunlar hər gün canlı efirdə və Facebook profillərində istifa mədəniyyətindən yazırlar. Amma sual eləyirik. Bu qədər təhqirdən, bu qədər ifşadan sonra, bax, Gültəkin Hacıbəyli, Cəmil Həsənli, niyə istifa vermişsiniz? Əli Kərimlin özü. Əli Kərimlin özü ümumiyyətlə bir abırçı vəziyyətdir. Baxın, indi o qadın məsələsindən bağlı. Bunların bir fəalı var, hər gün sosial şəbəkədə şəkil falan paylaşır, Ayaz Məhərrəmli. Bunun özü qadın döyməyə görə və aliment ödəmədiyinə görə 30 sutka yatmış adamdır. Bunların hər birində bu var. Bu ev ailəsinə, öz uşağına, boşadığı qadına alimenti vermir. Gedir 30 sutqaya yatır. Burada Əli Kərim deyir ki, onu şər atıb içəri saldılar. Haradadır məntiq? Yəni, bu bir balaca, bilirsiniz. Uşaq oyuncağı kimi bunlar bir siyasət aparırlar. Elə başa düşürlər ki, kənardan onları görən yoxdur. Axı, görür yamsını, var.
Ona göre de düşünürüm ki bu ifşalardan sonra Milli Şura en yaxşı halda özünü bırakmalıdır. Cəmil Həsənin istifasını verməlidir. Milli Şura elə bir ciddi qurum da deyil. Təbii. Çünki artıq heç kəs qalmayıb orada. Deməli bu istifa məsələsi ilə əlaqədar artıq dediyim kimi Cəmil Həsənin istifasını verməlidir. Milli Şura da bırakılmalıdır. Bununla bağlı Arif Hacılı, Musavatın başkanı, yaxşı bir post da yazdı. İndi maraqlananlar gördülər ki, əslində Milli Şuranın iç üzünü açdı. Və orada cəbhələşmənin getdiyini açıq şəkildə göstərdi. Yəni, əslində müxalifət, Milli Şuranın özünün bu fəaliyyəti müxalifətin öz daxilindən elə ifşa olundu. Kənara ehtiyac qalmadı. Təbii. Çünkü işlerinde bu... adı deyil olur, elan edin. Sən bir qədər öncə dedin, bax, bir neçə misal çəkmirsən, mən artıq öz önündə canlandıranda görürsən ki, bütün nə proseslər varsa, elə öz daxillərində yaranmış proseslərdir Bəli. Və nəticədə özlərinə zərbə vururlar. Hı-hı. Və ittiham olunan tərəf iqtidar olur, hakimiyyət olur. Yəni, məqsəd də bundan ibarətdir ki, öz daxillərindən, hətta məişət problemindən istifadə edirlər cəmaata, belə deyək də, gözdağı verməyə çalışır. Bir məsələni deyəcəm, bizim tamaşaçılara maraqlı olan. Onlar, demək, yay aylarında səhv eləmirəmsə, bir qrup bunların, bir, belə deyək, cəbhədə, Azərbaycan Xalq Cəbhəsində işləyən bir xanım əməkdaşları var. Dilara Miriyeva, səhv eləmirəmsə, adı belə olmalıdır. Onun başçılıq etdiyi 5-6 qadın qruplaşması var. Həmin o, Məmməd İbrahimin yazışması ki var idi, amma Gülnar Rəhimova, o da oradadır. Həmin o qruplaşmanın içindədir. Bunlar davamlı olaraq aksiyalar keçirməyə çalışdılar. Güya Məmməd İbrahim səfərinsə həmin vaxt həbs olunmuşdu. O da ki, xuliqanlığa görə həbs olunmuşdu. Ona görə azadlıq tələb etməklə çıxmışdılar. Axşam məlumat daxil oldu ki, bizə də orada iştirak edənlərdən biri, səhv eləmirəmsə, Xəzər rayon təşkilatının üzvlərindən biridir. Yoldaşı tərəfindən evdə döyülür, əməlli başlı, gözü başı qapqaralı. Götürüb onun şəklini çəkirlər, qoyurlar sosial şəbəkəyə və deyirlər ki, həmən xanımı polis idarəsinə aparıb döyüblər. Məntiq olmalıdır. Birincisi, polis heç kişiyə toxunmur. Yəni, kişi cinsinə olan. İkincisi, qadına hələ mələ toxunmur. Bizim polislərin qadınla rəftarını, insan rəftarını hamı görüb. Heç uzağa getmirəm. Fransada 2018-ci ildə sarı jiletlilərin aksiyasına baxsınlar. Böyük Britaniyada o atla, bəli, ayaq altına salınır. Almaniyada avçarka itlərlə insanlar necə dişlədilir, ona baxsınlar. Bir də gəlsinlər özlərinin keçirdiyi mitingdə bizim polislərin onlardan xahişlərinə baxsınlar. Bu adi müqayisədir. Bir məsələ, yəni o həmin o məsələləri təxribat deməkdir. O qadının şəklini çəkib qoyurlar ki, ki onları polis döyüb. Bu qədər yalan olmaz. Yəni xırda məişət məsələlərini şişirdib insanlarla bir hakimiyyətlə bağlı, dövlətlə bağlı mənfi fikir formalaşdırmağa ehtiyac yoxdur. Bax, bizim də məqsədimiz elə ondan ibarət ki, bu həqiqətləri açıq ortaya qoyaq. Aydındır, Ramil, aksiya ilə bağlı toxunmaq istəyirəm. Yəni, sən özün bilirsən ki, mən onların aksiyalarında uzun illər var. Bəli. 2007-2008-ci illərdən hatta mən aksiyalarında iştirak edirəm, yəni bir jurnalist olaraq. Nəyi müşahidə edirdi adətən orada? O təxribat məsələlərinə toxunursan. Deməli, aksiya başlayır, komanda verilir, vəsəl. Gedirsən, yavaş-yavaş başladı proses. Sonra nə olur? Özlərinin axı öyrədilmiş o medyalarla istifadə etdikləri. Bir nümunəni deyim, sonuncu bu Milli Park Mərkəzi Bankın qarşısında kədəli noyabrın 2-sində idi səfər, ya oktyabrın 30-da. Sonuncu icazəsiz aksiyaların, hətta əlkəlinin saxlanıldığı aksiya ilə bağlı məsələni deyim sənə. Ya polis normal bir şəkildə gəlir, deyir ki, bu icazəsiz aksiyadır, biz sizə icazə verməyəcəyik, mümkün deyil. Yəni razılaşdırın, icazə ayrılmışdı artıq, lütfətəndə yer ayrılmışdı, gedin orada aksiyanı keçirdin. Polisin tələbi oldu ki, aksiya olmaz, icazə olmaz. Nə o, nə baş verdi? Yəni kameralarda görünmür kimi deyil hətta, yəni ondan da bir qədər iyrənc formada orada məsələlər baş verirdi. Tak bir nəfər keçirdi ortaya, parkın ortasında dayanırdı. Azadlıq deyən kimi, o bir şey kameralarda hazırdır, rekta vurulub artıq. Montajın o həmin hissəsi hazırdır ki, sən o kameranı çəkəcəksən və onun dediklərini vardır. Ən çox da nəyi ki verimsən, adını deyə soyadını deyə. Adın soyadını deyə, bəli adın soyadını, hansı polis bölməsini aparırsınız. Amma hamısı faktlaşdırma bir şeydir. Bizim Daxili İşlər Nazirliyi çox yaxşı bir metoddan istifadə edir.
Onları zaten aparıp hepsi atmağın mənası da yoxdur. Elə yaxşı da aparsın Səlyan çöllüyünə falan atsın onları, oradan piyada gəlsinlər. Onlar üçün bir dərs olsun. O aksiyayla bağlı dediniz. Bir faktı tutmuşduq biz. Bu təbii ki cəmaat da gözü açıqdır, baxır. Həmin o 19 oktyabr mitingindən təxminən 1-2 saat əvvəl yuxarı küçələrdə Gültəkin Hacıbəylinin şov sürücüsü 20 manatdan pul paylayırdı yaşlı insanlara. Bəlkə də fikir verdin, Meydan TV-nin və digərlər, xüsusilə də bu Azad Söz'ün kameralar qabağında, Azad Söz'ü də bilirsiniz də, çəkən kimdir? Əli Kəndinin birbaşa tələbəsi Mövlamlıdır. Və nə deyirdi? İmkan vermirlər aksiyamızı keçirək falan. Yaşlı insanlardır, güzdən yeriyirsən sən. Və o da ifşa olundu ki, bunlar mitinga adamları pulla gətirirdilər. 15-20 manat pul verirdilər ki, get, narahat olma. Aqsaqqalsan sənə toxunmayacaqlar. Elə sən sözü deyək kameralarda, sözün düşsün, biz onu ötürək. Aksiya keçirmirlər, Ramiye. Biz mətləbdən bir az uzaqlaşırıq, məsələlər, əsas deyək ki, qayəmizdən, yəni son prosesləri müzakirə edirik təbii ki. Deyilən söhbətlər ancaq kameraya deyilir. Bəli. Onlar real bir şəkildə çıxmırlar. Yəni, mən dəfələrlə aksiyanın ortasındayım, izləyirəm ki, məsəl üçün, həmin adamlar varmı, yoxmu? Gedib məsələn təkrar videolara baxanda görürsən ki, biri danışır, heç orada onun olmayıb. Görməmsən sən heç onu. Bəli, bəli. Halbuki yəni bir ovuc insan da, yəni hamısı o özə onu da deyim, aksiyaları çıxanları mən uzun illər təcrübə keçmişəm deyə, yəni bunları müşahidə eləmişəm deyə artıq üzünə tanıyıram. Hamısını bir-bir tanıyırsan ki, bu hətta biri gəlməndə yoldaşlarına mən sonra falan kəsi görmədim. Bu nə əcəb yoxdur burada. Maraqlı orada müəyyən ifşalar da oldu kameralar qarşısında. Biri var özünü məcburi köçün kimi qeydə təqdim edirdi ki, ay evim yox falan, küçələrdə yaşayıram. Sonradan araşdırma nəticəsində bəlli oldu ki, bu adam həm oğluna, həm də özünə ev alıb dövlətdən. Təsəvvür edin. Hamısı öyrədilmiş şəxslərdir. Hətta o aksiya da, bilirsiniz hansı aksiyanı deyirəm. Bakı şəhər icra hakimiyyətinin qarşısında piket keçirmək istəyirdilər. Bir qadını səhv öyrədiblər. Yəni pulunu da veriblər, tezisini də veriblər. Prostor səhv dedi. Dedi ki, kül Əli Kərimlinin başına. Yəni bu bir bazı sözləri səhv saldı, orada işlətdi. Tez qızı düzəliş elədi ki, əsəbləşmə. Yəni bunu demə. Buna ehtiyac yox. Amma kameralara düşdü. Bu gün də yaddaşdadır, bu gün də hamı bilir. Bunların seçki texnologiyası da budur, miting texnologiyası da budur. Elə Milli Şuranın iclasları da elə bu taktika ilə keçir, təhqirlə keçir, təxribatla keçir. Hətta həmin videolardan özünüz də müşahidə eləmişsiniz ki, misal üçün orada birə deyir, Əli Kərim deyir ki, axşam mənim canlı yayımım olacaq. Vidadimir Kamal, o Vidadimir Kamalın özü də bir başqa aləmdə. Onun da WhatsApp səsləri falan yayılmışdır. Cavan bir xanımla başqa cür da yazışmalar falan. Nəysə, onu görürük kənara, heç ehtiyac yoxdur bari danışmağa. Deyir ki, eşkiyadır, nəsə belə bir serialın adını deyir. O belə çıxır ki, eşkiya serialına baxanlar, Əli Kərimliyə heç diqqət yetirmirlər. Film daha vacibdir Əli Kərimlidən. Yəni, Əli Kərimlinin o sərsəmləmələri bizim bu cəmatı maraqlandırmır. Və mən belə fikirləşirəm ki, o Vidadı bunu nəyə görə dedi? Çünki Vidadın özü də həmən seriala baxır. Əli Kərimlinin o izlətməyə məcbur elədiyi, hə, cəhvəçilər də həmən seriala baxır. Onun görə də həmən vaxt Əli Kərimliyə baxan olmayacaq. Və bu adam da məcbur... Bəlkə də seriallara baxa-baxa özlərini elə... Mafiyosçular aparırlar, hə. Amma yenə dediyim kimi, bunların hər birinin ifşa olunması göz önündədir. Və bugün də İctimaiyyət də tələb eləməlidir ki, bu Milli Şura buraxılsın, Cəmil Həsənli də istifasını versin. Çünki bunların, belə deyək, o təxribatları işə yaramır. Bir məsələni də qeyd edeyim, biz bazı vaxtda çox çəkdik, yəni tamaşaçılar da çox yəni, məşğul eləmək bundan bağlı. Onlar Xudafərin məsələsi ətrafında böyük bir toz qaldırmağa, Əli Kərimini yenə istinad edirəm, sosial şəbəkədə fırtına yaratmağa çalışdılar. Məqsəd nədən ibarət idi? Deməli, bu layihə başlayıb 70-ci illərdən. İran bunu öz ərazisində tikir. Və 71-ci il müqaviləsinə əsasən İran artıq başlamışdı öz ərazisində. Sadəcə olaraq bu İran-İraq müharibəsi falan bunlar başladı deyə. Müəyyən, belə deyək də, ləngimələr oldu. Və İran tərəfindən 1992-ci ildə, hakimiyyətdə kimlər idi? Bax, belə Əli Kərimli idi hakimiyyətdə. Müraciət daxil olur ki, biz tikmək istəyirik. Müharibə də gedir. O da İran da orada tikir, yol da çəkəcək, körpü də çəkəcək, su anbarı da tikəcək. Bundan heç xəbərin də olmayacaq. 1992-ci ildə bunlara müraciət daxil olsa da, bunlar nə bir smeta tuturlar, nə müqavilə imzalayırlar, nə ümumiyyətlə diqqət ayırırlar ki, orada bir layihə gedir.
Heç bir şey eləmirlər. Bax, məsuliyyət özlərindədir. Hə, başlar burada qarışmışdı. Nəhayət İran tərəfi ilə Azərbaycan tərəfinin razılaşmasından sonra 2016-cı ildə müqavilə imzalanır. Müqavilə nə üçündür? Bir çoxları buna bəlkə dırnaqarası baxır. Müqavilə beynəlxalq hüquqdur, hüquq sənədidir. Sabahları o müqavilənin bir bəndi pozularsa, Azərbaycanın ixtiyarı var ki, beynəlxalq məhkəməyə verib haqqını, təzminatı tələb eləsin. Biz orada nəyə göstərdik? İran tərəfi bugünə qədər orada tikib, maliyyə qoyub. Düzdür mü? Bizim də orada maliyyəmiz olmalıydı. Demək ki, bir borclanma əmələ gəlib və o yavaş-yavaş kompensasiya olunacaq. İki, bundan üçüncü tərəf heç zaman istifadə edə bilməz. Bunlar iddia edirlər ki, güya İran bizə o müqavilədə verdiyi sözə əməl etməyib, Ermənistana kömək edəcək. Bizim yuxarıda 3-4 tane sput tipimiz var. Biz nə, onlar nə işlə məşğuldurlar? Hər şeyi nəzarət edirlər, baxırlar. İran da bunu yaxşı bilir. Və Pulus da İran bugün Azərbaycan dövlətinə çox etibar edir. Bu həmən dövr deyil, 1992-ci ildə onların bir prezidenti, dövlət katibi çıxıb deyirdi ki, bayrağımızı deyir, Təbrizə sancacaq. Sən belə deyəndən sonra təbii ki, İran bizim düşmənimiz olacaq. Və Azərbaycan iqtidarı deyək ki, yəni partiyanın hakimi, yeni Azərbaycan partiyasının iqtidarından sonra o münasibətləri düzəltmək üçün kifayət qədər vaxt sərf. Təbii ki, əlbəttə, İran tərəfi ilə bizim aramızda yəni, neft yataqlarına görə nə qədər bizim qarşı durmalarımız olub, səssiz bizim müharibələrimiz olub, onların təyyarələri Azərbaycan sərhədlərinə qədər gəliblər, qırıcı təyyarələri qayıdıb, amma bugün o şeylər yoxdur. Çünki İran bizə etibar eləyir. Müqavilə imzalamışıq. Hətta təsəvvür edin ki, Xudafərin körpüsünü belə qarşılıqlı bərpa eləyib UNESCO-nun o mədəni irs siyahısına salınmasına bağlı razılığa gəlmişik. Və burada xüsusi incə bir məqam var. Bu müqavilə imzalanıb 4 il bundan qabaq. Düzdür mü? Müqavilə imzalanarkən bu bütün dövlətlərdə bir qaydadır, bir protokoldur. Prezident sərəncam imzalayırsa, fərman verirsə, qanun imzalayırsa və yaxud da Milli Məclis hər hansı bir qanun qəbul edirsə, həmin qanunun tam mətni səhəri gün dövlət qəzetlərində çap olunur. Bu hadisə baş verir 2016-cı ildə. Siz özünüzə aparıcı müxalifətçi deyirsiniz, siyasətçi deyirsiniz. Siz əgər bu məsələyə 4 il bundan qabaq reaksiya verməmişsinizsə və bugün bu məsələni şişirdib Azərbaycan hakimiyyətini satqınlıqda günahlandırırsınızsa, açıq-aşkar sifariş ortadadır. Siyasi sifariş var. Sizin o maliyyə kanallarınız kəsildiyinə görə, əlaqələriniz kəsildiyinə görə bilmirsiniz hansı variantlardan istifadə edəsiniz ki, xaricilə bizi düşmən eləyəsiniz. Bax, indi bir məqamı da deyim sizə. Burada bundan da yavaş-yavaş yekunlaşdıraq. Demək, həmən o su bəndinin tikilməsidir, körpülərin, hidroqovşaqların inşa olunmasıdır. Bütün bunların hamısı, bütövlükdə bilirsiniz ki, bu su resursları Azərbaycanda da məhduddur. Təbii. Bizim aran rayonlarımız var ki, uzun müddət görürsünüz, yağış, qar olmur, Kür çayı quruyur və su varma məsələsində bizim problemlərimiz olur. Həmin o su anbarı ki, tikilir orada, onun tutumu təxminən 1,6 milyard kub metrdir. Sərsəng su anbarından 3 dəfə böyükdür. Yəni, bu anbar bizim su təhlükəsizliyimizi də təmin edəcək. Hesablamalara görə düzdür, mən bu sadə mütəxəssis deyiləm, ekspert deyiləm, amma oxuduqlarımdan bilirəm ki, təxminən 10-15 rayonun su təchizatını həyata keçirmək mümkün olacaq həmin ərazidən. Torpaqlarımız da işğaldan azad olunandan sonra, çox güman ki, bu çox çəkməz, qısa zamanda azad olunacaq. Bütünlükdə həmin ərazinin kənd təsərrüfatının inkişafına böyük bir töhfə verəcək. Bunun elektriki, bunun suyu, bunun yolu, bunun infrastrukturu, bütün hamısı planlı şəkildə gedir. Bax, bu ittihamlar bir daha onu göstərir ki, bu adamlar yalnız siyasi sifariş yerinə yetirməyə məşğullar. Ya bizi İranla düşmən eləmək istəyirlər, İranla aramıza nifaq salmaq. Bu mümkün olan şeydir. Yaxud da ki, Ermənistan daxilindəki o proseslər ki, yoxdur. Artıq bilirsiniz ki, Paşinyanın nüfuzu getdikcə daha da düşüb. Çünki onun o demokratiya və azad iqtisadiyyat, liberalizmdən şuarı ilə gəldiyi, hakimiyyətə gəldiyi o şuarlar sadəcə elə sabun köpüyü olduğu üzə çıxır. Ona görə də Ermənistan ictimaiyyətində artıq bir etirazı var. Yəni, populizmlə məşğullar onlar. Hətta artıq son vaxtlar Euronews televiziyasında ermənilərin özlərinin çıxışlarını verirlər. Deyir ki, bir erməni danışdırırdı, deyir, mən Rusiyada biznes qurmuşdum özümə. Paşinyan hakimiyyətə gələndə dedi ki, bizdə iqtisadiyyat liberallaşır, azad ticarət falan, sahibkarlara yaxşı diqqət olacaq. Mən deyir, Rusiyada nəyim var, nəyim yox, satdım gəldim Ermənistana və bugün peşmanam. Mən indi bu ölkədən qaçmaq haqqında fikirləşirəm.
Bax, bizim müxalifətin, müxalifət də demək onlara da, xalqın düşmənlərinin, Azərbaycan Xalq Cəbhəsi Partiyasının, Milli Şuranın əsas məqsədi də elə Ermənistandakı o ictimai narazılıqdan bir növ o diqqəti yayındırmaq, Azərbaycanda bir ara qarışdırmaq, Qarabağ məsələsini şişirtmək, güya Ermənistan əli güclüdür. Siz özünüz baxsanız görəcəksiniz ki, bax 9 mayda güya Şuşada parad olub dedilər. Əslində isə 2019-cu ilin sentyabr ayında çəkilmiş şəkli yayıb, 2000-ci ilin 9 may 2020-ci ilin 9 mayında həmin şəkli 9 may dünyanın mən bilən Belarusda səhv eləməsə bir dənə onlar tədbir keçirdi. Bəli. Həmin şəkli yayıb güya ki Paşinyan gəlib Şuşada parad keçirib. Bu da ifşa olundu. Yəni yalan üzərində qururlar. Və bu gün də ayın 21-də səhv eləmirəmsə qondarma Dağlıq Qarabağ Respublikasının seçkilər nəticələrlə bağlı bir tədbir olub. İndi onu şişirdirlər. Bir növ elə bilin ki Paşinyanın təbliğatını aparırlar. Məsələ bundadır. Ona görə bütövlükdə götürəndə heç Milli Şura tərəfə qalsın. Xalq cəbhəsi özünü buraxmalıdır. Bunlar satqındırlar, xalqın düşmənidirlər. Fikrimdə qaldı, yəni unutdum belə. Biz qeyd etdik Gültəkin Hacıbəyli ilə Cəmil Həsənli ilə Ərik Əlbin özünü dedik. Bu istefa mədəniyyəti verib bu hərəkət eləyəcəklər, istefa verə bilərlərmi? Yoxsa gözləyəcəklər ki, sifariş necə olur? Yox, əslində bax, onlar bu... kifayətlənəcəklər, yəni sıradüzlərin istifaları onlar nə qədər ki, dediyim kimi, nə qədər ki, müxalifət daxilindən təzyiqlər olacaq, nə qədər ki, ictimai qınaq olacaq, onların o istifa söhbəti davam edəcək və maksimum şəkildə dirənəcəklər. Çalışacaqlar ki, elə sadə üzvlərin sırasından baxsınlar kimi, kim var, kim yox, onları qurban versinlər, hədər versinlər, özlərin qorusunlar. Yenə dedim ki, ictimai rəy, ictimai qınaq artsa, mətbuat məsələ məşğul olsa, son anda Milli Şuranın buraxılmasına nail olmaq mümkündür. Əli Kərimlidə ümumiyyətlə istefa mədəniyyəti yoxdur. Bu adam 2000-ci ildə parçaladığı AXC-ni bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri kimi oturub. Bu da hələ, belə deyək də, şübhəlidir. Çünki Azərbaycan Xalq Cəbhəsi Partiyasının iki sədri var. Biri Razi Nurullayevdir, biri Əli Kərimlidir. Sadəcə möhür söhbəti qalıb. İş də məhkəmədədir. Necə olacaq? Buna məhkəmə qərar verəcək. Bu öz yerində. Amma bugünə qədər Azərbaycan Xalq Cəbhəsi Partiyasının daxilində bir nəfər sual verilmir ki, niyə abala 5 ildir, 6 ildir qurultay keçirilmir? Qurultay keçirilənir. Nə olsun, sən, nə olsun sənə yer ayırmırlar? Online keçir qurultayı bu. Kim çaşıb belə deyək də, Əli Kərimi rəqib olmaq istəyir? Həmən xaric oldu. Oldu, bəli, bəli. Sən sahib Kərim olsa, bəli, bəli. Ona rəqib olmuşdu. Bundan əvvəlki, belə deyək, qurultayda. Elə Razi Nurullayın özü də. Sədr olmaq istəyirdilər. Onları ləkələdilər, oradan uzaqlaşdırdılar. Ən böyük silahlar da nədir? Söyüş. Bir misal da deyim sizə, bunların arasında ətrafında bir axsaqqal var idi, Ənnağı Həcbəyli. Və onun adını çəkəndə əldən ayaqdan gedirdi cəhətçilər. Ay bizim axsaqqalımız, ay bizim ziyalımız. Onu da təhqir elədilər. Nə var, nə var? Bir kəlmə dedi ki, ay Əli Kərimli, bu adamları yığışdı sosial şəbəkədən. Biabırçıdırlar, cəhətin adına, Milli Şuranın adına çox böyük biabırçılıqlar gətirirlər. Söyüşlərlər, təhqirlərlər, bunlar bir hüceyrəli anırsılar. Çox deyək ki, o saxta profillər, trollar oldu. Bəli, bəli, trollar oldu saxlayırlar. Nətər deyək, axırıncı video konferanslar edirlər, baxışımız filan qədər idi, filan qədər paylaşma oldu. Yəni, bu, mən belə görürəm ki, yəni, statistika hazırlayırlar. Bəli, bəli. Və hansısa, hər hansısa təqdim edir və onun əsasında gəlir. Təbii ki, əlbəttə ki. Baxın, elə sözdən söz çıxır, biraz da uzanır məsələmiz. Bu televiziyada yayılmışdı, Sevinç Osman qızının səs yazısı da. Orada o, Amerikada yaşayan bir, yox, Avropada yaşayan həmin adam. Deyir ki, gəl səndə bir dənə televiziya layihəsi düzəlt, mən də sənə kömək eləyəcəm dostlarımla. Biraz baxış sayını artıraq, layihə düzəldək verək qrant təşkilatlarına. Məqsəd bundan ibarətdir. Yəni bundan ibarətdir, amma yenə dediyim kimi, elə yekun vuruqsa söhbətimizə, bu istifa məsələsindən bağlı ictimai qınaq çox yüksək olmalıdır. Əlbəttə. Yüksək olmalıdır ki, bu cür ədəbsizlik, tərbiyəsizlik, əxlaqsızlıq Azərbaycan siyasətinə daxil olmasın. Nə vaxt ki, siyasətə əxlaqsızlıq daxil olur, o zaman 1992-ci ildə müşahidə edədiklərimiz baş verə bilər. Ona görə də cəmiyyət bir balaca diqqət olmalı məsələdə. Ramil, bir məsələni sonuncu olaraq mən vurğulayım. Yəni, bu koronavirus pandemiyasından danışırıq. Yəni, burada mən gəldiyim qənaət bundan ibarətdir ki, yəni, məğlub tərəf və qalib tərəf də bəllidir. Əlbəttə ki, tamamilə. Təşəkkür edirəm, Ramil. Çox sağ olun, müzakirədə iştirak etdiyinə görə. Hörmətli tamaşaçılarımız, bizim daha bir canlı yayımız, belə deyək, başa çatır. Bizi izləməyə davam edin və növbəti verilişdə görüşmək ümidi ilə.